Selamun Aleyküm ve Rahmetullah Rahman müəllim. Aleykümselam və rəhmətullah. Rahman müəllim, Quranda yazılan möcüzələr haqdırmı? Çünki bəziləri bunu inkar edir. Bunlardan məsələn Musa peyğəmbərin dənizi yarması, Süleyman peyğəmbərin qarışqa ilə danışması və s. Quranda yazıldığı şeylər hamısı haqdır. Nəinki möcüzə. Quran-ı Kərim ən doğru kitabdır. Allah Subhanahu wa Taala Quran-ı Kərimdə buyurur ki: "Və-men asdaqu minallahi hadisa." Yəni Allahdan başqa kimsə daha doğru danışa bilərmi? Yəni heç kim Allahdan başqa daha doğru danışa bilməz. Ona görə Quran-ı Kərim bizim əqidəmizə görə, müsəlmanların əqidələrinə görə Allahın kəlamıdır. Cəbrail əleyhissalam onu eşidib Allahdan və Peyğəmbər sallallahu əleyhi və səlləmə çatdırıb. Necə var? Və Peyğəmbər sallallahu əleyhi və səlləm də bizə çatdırıb. Ona görə Quran-ı Kərimdə nə varsa hamısı haqdır. Və nəyəsə Quran-ı Kərimdə nəyisə inkar eləmək hamısı küfrdür. Olmaz. Və o ki qaldı möcüzələrə, nəinki müsəlmanlar, məsələn Musa əleyhissalamın dənizin yarmasını keçməyi, nəinki müsəlmanlar, hətta Yahudilər və Xristianlar inanır. Hətta İncildə də o var. Yəni bu nəinki Qurana küfürdür, hətta İncilə də küfürdür, hətta Tövrata da küfürdür. Bütün yəni bugün həm Xristian, Yahudi, həm müsəlman inanırlar ki, dəniz açılıb və Musa əleyhissalam keçib o dənizdə. Nəinki müsəlmanlar. Ona görə özünü müsəlman deyib bu şeylərə iman etməyən, inkar eləyən qəribədir o xalq. Onun qəribədir. Bu məsələdə Yahudi və Xristian ondan daha çox bu məsələdə iman gətirib. Yəni çünki bu şey inanır. Ona görə belə şeylərə, yəni kim belə şeylərə inkar edir, onlara fikir verməyin. Var düzdür, bu yeni bir şey deyil. Yəni müsəlmanlardan olub tarix boyu belə insanlar ki, Mötəzilər xüsusən, onlar deyirlər ki, biz məntiqlə ölçürük. Baxırıq məntiqə, əgər bu ayə məntiqə düz gəlmir, məntiqlə, onu da qəbul eləmirik. Amma hətta onlar o dərəcəyə çatmamışlar ki, bu şeyləri inkar eləsinlər. Ona görə sözsüz ki, bu insan, yəni kim bunu belə şeylərə deyir, yəni təhlükə içindədir. Hətta məsələn, o günü, yəni Musa əleyhissalam dənizdən keçdiyi gün, onun qövmü xilas olduğu gün Firondan, Yahudilər bayram keçirdilər, indiyəcən. İndiyəcən keçirirlər bayram kimi. O da Aşura günü düşür. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verdilər ki, onlar bayram keçirdilər. Aşura günü. Peyğəmbər sallallahu əleyhi və səlləm soruşdu, niyə görə? Dedi, çünki Musa əleyhissalam bu gün keçib. Yəni qövmü ilə bir yerdə Firondan qaçıb keçdilər, dəniz ayrıldı, keçdilər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm nə dedi? Dedi ki, biz Musaya daha yaxınıq. Biz də oruç tutacağıq, amma fərqlənmək üçün ya bir gün qabaq, ya bir gün sonra tutacaq, yəni əlavə. Ona görə hətta yəni bu bayramdır Yahudilərdə və hətta müsəlmanlar da görürsüz buna belə bir önəm verir. Ona görə Aşura günü oruç tuturlar. Allah da yaxşı.